Şimal-qərb bölgəsində əsən şiddətli külək Qax rayonunda da bəzi fəsadlara yol açıb. Külək bir neçə yaşayış məntəqəsi və şəhər ərazisində çox mənzilli binaların, eləcə də fərdi yaşayış evlərinin dam örtüyünə zərər vurub. Külək rayonun Qaxıngiloy, Qaşqaçay, Əmbərçay və Ağçay kəndlərində fərdi təsərrüfata ciddi ziyan vurub. Qaxıngiloy kəndində isə dəmir örtüyünü 50 metr məsafəyə kimi uçurub. Təbii fəlakət baş verən andan rayon Fövqəladə Hallar Komissiyasının üzvləri hadisə yerində olub. Bir neçə çox mənzilli yaşayış binasının dam örtüyünün bir hissəsinə, bir neçə sahibkərə məxsus olan obyektin dam örtüyünün bir hissəsinə və bir neçə sakinə məxsus fərdi yaşayış evinin dam örtüyünün bir hissəsinə ziyan dəyib, bir neçə sakinin həyət yanı sahəsinin sərhəd divarı uçmuşdur. Şəhərdə müəyyən parklarda və küçələrdə yerləşən bəzi ağaclar kökündən aşmışdır. Ümumilikdə dəyən ziyan hesablanır və fəsadların aradan qaldırılması üçün tədbirlər görülür.